Salam dəyərli izləyicilərim, mən Əysaz Elşan Usta yenə sizinləyəm. Bugünləri gördüyünüz kimi 212 markalı avtomobilin yanıma gəlib, W212 və burada mən qabaq bamperi söküb kraskalayacağım. Çünki qabaq bamperdə belə deyək, daş izləri zatları çoxdur, həqiqətən gördüyünüz kimi, yəni daş izləri çoxdur və maşında da var, bunu sizə göstərmək istəyirəm. Maşında deməli elə yerlər var ki, gördüyünüz kimi belə toçqalar, zatlar yəni olub vaxtı ilə bir də ağaran yerlər ki var. Mən bunların hamısını işləyəcəm. Əlbəttə ki, maşını yuyandan sonra bunları bir-bir hamısını işləyəcəm. Bir də arxa bamperdir, qabaq bamper, arxa bamper. Arxa bamperindəki belə deyək, gördüyünüz kimi, yəni qırış-qırışdır arxa bamper. Belə çatı zadı heç nə yoxdur. Sadəcə olaraq burada açanda belə bir sürprizlə qarşılaşdım ki, bunu yəni məftillə deşiblər, belə bağlayıblar. Əks tərəfdə də elədir, gördüyünüz kimi. Və aralı qalıb bamper. Bir də sağ tərəf arxa kırlanı yəsi bundan da rahatdır. Bunu da sizə göstərmək istəyirəm ki, belə deyək, burada saat göstərəcəm sizə. Vaxtı ilə burada mən də buradan əlimi saldım. Burada vaxtı ilə svarka işləri görülüb. Az bir yerdədir svarka işi. Saat sizə deyəcəm dəqiqliyi ilə hara qədər. Düz bura qədər. Düz bura qədər. Burada yəqin ki, sürtünmə olub, yoxsa nəsə olub, cırılıb. Bunu düzəldiblər və svarkalayıblar. Üstündə təmizləyiblər. Bu qaydadadır maşın. Belə yerləri hamısını işləyəcəm. Bacardığım qədər çalışacağım ki, dəqiq işləyim ki, yəni ki, heç bir şey görünməsin. Amma biraz kaprizli rəng olduğuna görə, belə deyək, tünd qəhvəyi rəngdir bu. Qeyri-adi bir rəngdir, belə gözəl rəngdir həqiqətən, amma bəzilərin zövqünə görə maşın ola bilər ki, bu rəng onların xoşuna gəlməsin. Gördüyünüz kimi, belə qırmızı şeylər vırıblar bura. Və qabaq bamperin əks tərəfində sizə göstərəcəm. Qabaq bamperdə daş izləri çoxdur, həqiqətən. Boşum dəyərli izləyicilərim, belə inşallah bunu mən belə deyək, ətraflı olaraq sökəndən sonra nə iş görüləcək orada, oranı təmizləyəcəm və onu da sizə çəkib göstərəcəm ki, orada nə var idi, nə yox idi. Skoresiva bamperləri sökəndən sonra oranı təmizləyəcəm. Bu qədər. Dəyərli izləyicilərim, mən burada sizə demişdim ki, qabaq bamper, arxa bamper və sol tərəf, sağ tərəf arxa kırla kraskalanacaq. Burada belə qərara gəldi ki, yiyəsi ilə ki, yəni heç bir batıq qalmasın. Yəni bu yiyəsinin istəyinə görədir. Burada yüngül batıq var idi, bunu çıxartmışam. Buradakı batığa girə bilmədim, az bir miqdarda, amma yonmuşam ki, bura nəsə çəkəndə atmasın və buranı gördüyünüz kimi bu hissə şişmişdir. Mən buranı uca düzətmişəm. Az bir miqdarda burada batıq ki var idi. Mən bunu sizə göstərməmişdim. Amma bunu bu hissədən, yəni nazik bir dəmirlə bu hissədən, yəni bunu çıxartmışam. Düzdür, mən dəmirçi deyiləm. Sadəcə olaraq hansısa bir vasitə ilə bunu yəni çıxartmaq mümkündür. Mən də bunu çıxartmışam. Belə deyək. Və düzdür, yəni məndə aparat yoxdur ki, qoyum, yapışdırım, dartım, çıxardım. Olsaydı daha yaxşı olardı. Burada da buranı dəyərli izləyicilərim sürtdüm. Burada deməli şpakulyovka qurumamışdı. Nə tər qurumamışdı? Yəni şpakulyovkaya dərman qatılmamışdı. Nə etsə nəm qalmışdı deyə. Ona görə buralar başlayırdı atmağa. Ona görə mən bunu təmizlədim. Yadımdan çıxdı ki, bunu sizə çəkim göstərim ki, yəni burada iş görülüb, amma belə deyək, düzdür, ciddi bir şey yoxdur, ciddi bir əzi yox idi. Təmizlədim, dəmirə çıxdım. Az bir miqdarda şpakulyovka var idi. Burada belə deyək,
Şpaklovka yani qurumamışdı deyə yüngül, yumşaq qalmışdı. Mən onu şpak yerindən yəni ki qaşıyanda gördüm ki mastika kimi şpaklovka çıxır. Ona da bu deməkdi ki, yəni ki buna dərman az qatılıb ki əlində qurumasın. Belə deyək. Və burada mən sizə bunu göstərməmişdim. Burada yüngül, burada da bu hissələrdə də yəni svarka işləri görülüb. Mən indi bu hissəni də təmizləyəcəm. Gördüyünüz kimi burada da yəni kraska atıb buranı təmizləyəcəm bu hissəyə qədər. Yadımdan çıxıb buranı təmizləməmişəm. Buranı bu hissəyə qədər təmizləyəcəm. Əlimi buradan vururam. Yəni bu hissələr əla bir vəziyyətdədir, yaxşı vəziyyətdədir. Sadəcə olaraq bu hissədə nədirsə belə deyək, düz bu kantın üstünə düşüb buranı belə əzilməyib. Sadəcə olaraq cırıb buranı beləncinə. Bilmirəm nə səbəbə görədir. Ayrı yerlərdə əlimi vururam. Yəni bu hissələrdə yəni ki əzik falan heç nə yoxdur. Sadəcə olaraq bilmir. Elə bil kimsə laqonda ilə qoyub buradan belə kəsib ona görə. İndi mən başlayacağım. Bir şey de size göstereyim. İyəsi buranı da qərara gəldi ki buranı çeyrəsin. Burada məndə imkan var idi. İçəridən buna yüngül batıq var idi. Buranı çıxartmışam. Və burada uşa düzəlib. Belə deyək. Buradan aşağı da kraskalanacaq. Dəyərli izləyicilərim. Gördüyünüz kimi uşa maşın uşa hazırdır. Burada uşa mən uşa bu fenlər uşa quruntlanıb da sürtünüb də və içərisinin moykası da olunub, tərtəmizdir bu ferniçi, əvvəl palçıqlı idi. Və burada da belə qərara gəldim ki, yəni bu hissələri yuyum, çünki bu feri qoymamışdan qabaq buralar palçıqlı olmasın deyə mən belə qərara gəldim ki, bu hissələri yuyum, gördüyünüz kimi. Və burada qüsurumuz düzəldi, burada qüsurumuz düzəldi, burada da düzəlib, arxada da düzəltmişəm, hazırdır. Və burada da qüsurumuz ki, var idi, bunlar hamısı düzəldi. Kant uji gəldi yerinə və burada kant çox aralı idi və bunu zavaskoy kimi hər iki tərəfdə, əks tərəfdə necədirsə, eyni ilə burada da mən bunu hazırlamışam, düzəltmişəm və çox palçıqlıdır, gördüyünüz kimi. Dəhşətli dərəcədə yəni palçıqlar və bu hissələrdə də palçıq var. Maksimal dərəcədə bacardığım qədər çalışacağım ki, yaxşı yuyum ki, çünki buraları adətən kraskalayanda düzdür, bu hissələr bağlanacaq, amma nə qədər də olmasa, belə deyək, toz qatı istər-istəməz oynayır batpresin qırağında zadında. Mən uşa burada uşa bu hissələri uşa sökmüşəm, görürsünüzsə, burada palçıq. Dəhşətli dərəcədə çoxdur. Burada nisbətən azdır. Belə bir şəkildədir. İstər istəməz bu hissələrə qədər yəni kraskalanacaq. Rezinin altına girməlidir ki gələcəkdə soyulma getməsin. Ona görə də belə deyək qərara gəldim ki bu hissələrə qədər kraskalayayım. Yum həlbəttə ki ondan sonra kraskadakı dəyərli izləyicilərim xromdan aşağı kraskalanacaq. Ona görə də bunların hamısını sökmüşəm. Belə bir şəkildə də indi başlayıram kras yumağa maşına. Dəyərli izləyicilərim, yiyəsi ilə, maşının yiyəsi ilə yəni belə qərara gəldik ki, yəni bu maşını lotka kraskalayaq. Çünki damı şişə olduğuna görə mən bunu lotka kraskalayacağım. Nəyə görə kraskalayacağım, səbəb nədir? Bunu ətraflı olaraq sizə göstərmək istəyirəm ki, yəni burada mən bu qüsurlar ki var idi, bunları yəni düzəldi və bu tərəfdə də bu hissəni kraskalayıb və bu tərəfləri, qalan hissələri, salamat yerləri padrofka eləməliydim.
Əlbəttə ki, belə deyək, mən istədim, yəni yüngül bir 2000 neş qurka vurdum və maşında başladı açılmalar olmağa, az bir miqdarda başladı açılmaq olmalara. Əlbəttə ki, bunu mən splashdon, yəni şqurka alasaydım, bu maşın tamamilə belə deyək, yararsız hala qalacaqdı. Stoykalarda ən çox açılmalar oldu, yəni çox az idi stoykalarda və bu tinlərdə, yəni gördüyünüz kimi, detalın tinlərində asılmalar oldu. Müəyyən qüsurlar var idi ki, yəni mən onları uca aradan qaldırmışam. Xırda qüsurlar, daş izləri zatları. Bunları, belə deyək, hamısını aradan qaldırmışam. Qapı arası qubkadan uca istifadə eləmişəm. Bu hissədə, bəzi yerlərdə isə splashnoy stoykaların hamısını bağlamışam. Sadəcə olaraq buradan, yəni bu hissələri yəni kraskalamaq üçün onu da sizə göstərəcəm ki, nə üçün yəni mən hansı qaydada eləmişəm. Deməli, burada vəziyyət nəzərdir, biz də izlər. Bu hissədə qusok atacam, xətti düz gətirəcəm hündür hissəyə qədər, çünki orada mən xətti itirməliyəm. Burada uca yer qoymuşam, burada da yer qoymuşam, yəni içərisində yəni ki, şey var, granitsa tam bilinməsin. Çünki stoykada itirmək bilə çətindir, detala baxanda. Bu hissələrin dodaqlarını hamısını kraskalayacam, gördüyünüz kimi hamısını bağlamışam. Yüngül bir dənə belə kraskalayacam. Ta germetikaya qədər. Əlbəttə ki, bütün qapılarda yəni mən bunu etmişəm. Gördüyünüz kimi. Bu dodağına qədər kraskalayacam. Qubkadan istifadə eləməmişəm. Və bir də burada buranı kraskalayacam. Mən uca buranı uca hazırlamışam. Germetikası da uca vurulub. Əks tərəfdə də göstərmək istəyirəm. Burada ehtiyac yoxdur, çünki burada mən bagajın içini ucə bağlamışam, onu da axırda mən sizə göstərəcəm. Sadəcə olaraq burada rezin olduğuna görə, yəni içəri tərəfdə rezin olduğuna görə mən buranı örtməmişəm qubqadan. Sadəcə olaraq kraskalayacam ki, tam arasına qədər girsin ki, baxanda eybəcər görünməsin. Və bunu da sizə göstərmək istəyirəm ki, yəni bütün qapılarda yəni mən bu prosesi etmişəm. Gördüyünüz kimi, belə bir şəkildədir. Naziyi belə germetikaya qədər vuracam, çünki dodaqları getmişdir. Bu hissədə də həmçinin, gördüyünüz kimi, mən ucə bağlamışam. Bu dodaqların hamısını kraskalayacam. Və burada, müsait, bunu da sizə göstərəcəm. Burada isə, dəyərli izləyicilər, bu hissəni kraskalayacam. Buranı isə örtəndən sonra bu qubqa gəlir düz germetikanın üstündə düşür, bu qırağa düşmür. Mən uca bunu uca yoxlamışam. Bu hissəni kraskalayacam ki, belə deyək, toz qatı o tərəfə keçməsin. Nikeli uca mən çıxartmışam, düz nikelin altından tindən skoçu qoymuşam, hər iki tərəfdə eynidir. Belə bir qaydadadır. Motorxana oca bağlanıb. Bu hissələr də kraskalanacaq. Yalnız və yalnız dodaqlar kraskalanacaq. Badnoşqalardır və dalqabaq bamperlər də oca hazırdır. İnşallah bunu başlayacaq kraskalamağa. Kraskadan sonra ətraflı olaraq bunu sizə göstərəcəm. Dəyərli izləyicilər, oca mən uca maşını uca kraskalamışam, lakını da vurdum, hər şey qaydasındadır, şükür Allah, elə bir ciddi bir problemlərlə rastlaşmadım. Belə deyək, tozdan danışanda toz çox az bir miqdardadır, çox az bir miqdardadır, indi kapotda sizə göstərəcəm. Bir yerdə və iki... Üç yerlərdə ki, var, yəni ki, belə deyək, toçqa yerləri belə, o da lakdan sonra düşən zibirlərdir. Belə hər şey qaydasındadır, çox tozda çıxmayıb, çox səliqəlidir, qəşəngdir. Burada, yəni mən demişdim, bu detallar hamısı salamat idi, sadəcə olaraq, belə deyək, maşındakı, yəni o arxa qapıda və arxa kırladakı problemlər ki, var idi, onlar yəni, aradan yəni, götürüldü, çünki bu hissədə
Sağ olun, çox sağ olun. Bu hissədə, belə deyək, problem ki var idi bu hissədə. Buje aradan qaldırıldı. Gördüyünüz kimi heç bir qüsur yoxdur burada. Burada da var idi və burada idi. Buje düzəldi. Əsas məsələ burada bizim bu kantımızda problem var idi. Bu kantı mən buradan tam tuta bilmirəm, amma buradan sizə göstərə bilirəm ki, bu kant akuratlı səliqəli gedir. Düzdür, iti deyil. Çünki əks tərəfdə kant iti deyil. Kant küt bir şəkildə gedir. Burada da həmçinin küt bir şəkildə gedir. Sadəcə olaraq, belə deyək, kraskanın çox parlamasına gətirib çıxardır ki, yəni bu da belə deyək, bizi ağladır. Bu hissələrə qədər hamısı laklanıb və burada mən sizə bir şey göstərmək istəyirəm ki, rəng çox qeyri-adi bir rəngdir. Mənim xoşuma gəldi bu rəng. Bilmirəm nədəndirsə, karissimi rəngidir. Bunun kodunu biz tuta bilmirik. Çünki bu maşın, belə deyək, kraskalanıb. Kodu səhv eləmirəmsə, bu saat maşına baxacam. Kraskaya baxacam bu saat. Kodu 1LT-dir. 1LT. Qeyri-adi bir rəngi var. Saat göstərəcəm sizə. Telefonda biraz zər böyük düşüb, amma gözlə baxanda zərlər xırdadır. Çünki universalla işləmişəm bunu. Həm bazanı, həm də ki, lakını universalla işləmişəm. Stoykaların bu hissələrinə qədər hamısına kraskalamışam. Bazardan qədər, çünki bu hissələr adətən əl vuranda burada lak olmur. Amma bu hissələri tam laklamışam. Motorxana da ki, bağlıdır. Gördüyünüz kimi heç bir şey açıq qalmayıb. Hamısı qaydasındadır. Bu saat burada sizə göstərəcəm. Mən haradasa olar bir saat olar ucaq mən maşını kraskalamışam. Dostlar, sağ olaraq bunu sizə göstərməliyəm. Bu hissələr də ucaq düzəldi. Çünki müştəri buradan şikayət edirdi. Mən sizə demişdim ki, bura yüngür toxunmuşdu, buranı yaxşı işləməmişdilər. Burada dəhşətli dərəcədə, yəni zazor bilinirdi. Ona görə də belə qərara gəldi ki, o hissələri kraskalayaq və polirovka eləyək. Amma polirovka eləmək alınmadı, çünki maşının, belə deyək, bütün nə qədər bu saat mən bunu sizə göstərmək istəyirəm. Lak bura vurmuşdum ki, yəni bu hissələri kraskalayıb laklamışdım. O da bura yapışmışdı. Sadəcə göstərəcəm. Adətən buraları kraska, lak dəymir, yaxşı dəymir. Bu hissə əla bir şəkildədir. Gördüyünüz kimi. Yəni, bu hissədə heç bir problem yoxdur. Gözəl bir şəkildə çıxıb. Əks tərəfdə də elədi. Və burada da bu germetikanı ki, hansı ki ustalar keymişdi, bu germetika uşa, belə deyək, bərpa olundu. Zavasko germetika çəkildi bura. Bu da qaydasına düşdü. İndi keçəcək əks tərəfə. Əks tərəfə də sizə göstərməliyəm. Bu birinci buranı göstərim. Gördüyünüz kimi burada rezin olur. Bu hissədən rezin gəlir. Düz bu hissəyə qədər. Bu hissələr bağlanır hər iki tərəfi. Mən sizə demişdim ki, bunun altında bağlamışam. Çünki bunun qıraqlarını mən kraskalayıb işləməliydim. Və bu hissəni də kraskalayıb işləməliydim. Ona görə də altdan bağlamışam ta germetikaya qədər. İndi burada da göstərəcəm. Ki, hansı qaydada çıxıb bunu məcburam göstərməyə. Çünki adətən deyirlər ki, yəqin oraları yaxşı kraskalamayıb, ona görə göstərmir. Gördüyünüz kimi tam səliqəli bir şəkildə. Bu saat işıq tam tuta bilsəm sizə göstərəcəm. Əla bir şəkildə çıxıb.
Görürsünüz siz. Şagren de ki əla bir şəkildədir. Xırda toz mozlar var. Onlar da ki qaraj sistemində olmalıdır. Əlbəttə ki. Buralar da germetikaya qədər qraskalanıb. Və kesirəm arxaya. Çünki arxada mən qupka qoymuşdum ki o hissəni, yəni ki girməyəcəkdim, qraskalamayacaqdım. Ona görə də həmin ki bu hissədir ki mən bura girməyəcəkdim. Çünki bura qraskalanmayacaqdı, amma iki tərəfdə buraları bağlamışam. Bu hissəyə qədər kraska vurmuşam ki, yəni burada qüsurları itirim. Çünki oranı mən işləmişdim. Bunu da sizə göstərmək istəyirəm ki, yəni burada qətiyyən burada problem qalmır. Yüngül az bir miqdarda belə deyək, polirovkanı bura çəkib əllə, yəni ki buna bir 5 dəfə dala qabağı eləsi bura təmizlənəcək, burada işinə bilinməyəcək. Saat buna. Bunlar qupkanın kleydi. Bir müddət gözləyəcəm qurusun. Sonra rahatlıqla çıxır yerindən. Adətən soyuq su vuranda tez çıxır. Tam qaranlıqdır deyə mən tam tuta bilmirəm, amma məcburam bunu sizə göstərməyə ki, görürsünüzsə burada yüngül matlığı var, az bir miqdarda, amma skosun izi qalmayıb. Burada düzdür, qalacaq skosun izi, çünki burada düz stıkın arasına düşür. Ona görə ki, burada nikel düz bunun üstündən gəlir deyə mən ona görə tam ora girmədim ki, belə deyək, orada da nikelin oturan yeri burada dəyərdir, izləyicilərim. Bu endiliyində bura nikel oturur və nikel qalxır düz bu hissəyə qədər. Belə bir şəkildədir. Hər şey qaydasındadır, şükür Allah. Heç bir qüsur, müsur yoxdur. Axıntı yalnız və yalnız bir yerdədir. O da bamperin ətəyindədir. Onu da sizə göstərəcəm. Buradadır, az bir miqdarda axıntı var. O da xırda mikro deşiyi olduğuna görə 2-3 dəfə vurdum ki, tam dolsun, axsın. Amma axıntını mən dediyim kimi rahatlıqla götürə bilirəm, ona görə də mənim üçün çətin deyil. İnşallah bunu tam olaraq polirovka olmayacaq və polirovkadan sonra da mən bunu ətraflı olaraq sizə göstərəcəm ki, hansı qaydada polirovka olunur. Bu da belə. Bu qədər dəyərli izləyicilərim, inşallah polirovkadan sonra mən bunu yığacam, daha doğrusu yığacam, sonra polirovka eləyəcəm. Əlbəttə ki, mən burada nikelləri sökmüşəm, buradakı znak ki var idi sökmüşəm və arxa znakları sökmüşəm, qapuruçqaları zatlar ucağımızı kraskalanıb, güzgələri də kraskalanıb gördüyünüz kimi qapuruçqaları və bunda Zavaskoy eski güzgüsüdür, bu da kraskalanıb. Təmiz bir şəkildə inşallah etap-etap bunları tam quruyandan sonra göstərəcəm yenə də. Uca asmışam, yadımdan çıxıb çəkilişini eləmədim və bu da padnoşqalarıdır, hamısı qaydasındadır. Adətən padnoşqalara şpakulyovka vururlar, mən şpakulyovka vurmuram, bacardığım qədər maksimal dərəcədə yonub tökürəm. Harada az bir miqdarda bir deşik varsa yüngür o hissələrə elastikdən istifadə edirəm ki onsuz da, yəni ona şpakulyovka varanda padnoşqaya adətən arasa bir yerə dəyəndə yekə bir şpakulyovka dənələri tökülür yerə. Ona görə də məsləhət deyil. Çünki onu nə qədər deşdəsən, o elastik material olduğuna görə istər istəməz ona taxanda o başlayır özündə deformasiya əmələ gəlməyə. O buferin, o
podnoşkanın özündə olan şeydir. Adətən 210-larda və 202 çeşkalarda, yəni ki, bu daha yəni gözə tez çarpır. Odur ki, onlara şpaklevka vurmağı, yəni ki, kimsə vurursa vursun, yəni ki, mən vurmuram. Bu qədər dəyərli izləyicilərim, inşallah bana tam hazır olandan sonra ətraflı olaraq yenə çəkib sizə göstərəcəm. Dəyərli izləyicilərim, hal-hazırda gördüyünüz kimi maşını mən uca yığmışam da və bodirovka da etmişəm. Deməli, burada örtüm nə çox nə az rovnu 3 dəfə oldu. Mən sizə demişdim ki, yəni maşın detala gəlmişdi, amma lotkaya çevrildi. Və belə deyək, lakdakı nə çox nə az normasını vurmuşam, yəni 3 qatı vurmuşam. Şaqrin əla səviyyədədir, yəni belə deyək, nə xırdadır, nə də lap böyükdür, sredni şaqrindən vurmuşam. Və maşın şkurkalanıb 2000-2500, 3000, dalıca 6000-lik polirofika olunub. Qoxun məhsulları ilə polirofika olunub, əlbəttə ki, 3 qatda yəni polirofika olunub. Və maşını sizə göstərmək istəyirəm ki, maşında haralar birinci növbədə əzilmişdi. Əlbəttə ki, qalan detallar hamısı salamat idi. Sadəcə olaraq maşında, yəni ki, yiyəsini narahat edən maşında arxa kırla və belə deyək, yüngül o dalqabağ buferlərində işləri ki var idi, bir də onlar idi və bəzi-bəzi yerlərdə yüngül batıqlar ki var idi, mən onları düzətmişəm. Bu da yiyəsinin istəyinə görədir. Mən bu saat hal-hazırda yəni maşını yığmışam, maşını qutarıb polirofika da etmişəm. Onu sizə ətraflı olaraq göstərmək istəyirəm ki, birinci, çünki damda elə bir şey yoxdur, dam, yəni ki, şüşədir. Arxa baqajdan başlayıram. Arxa baqaj gördüyünüz kimi qüsur ümumiyyətlə yox idi. Əsas qüsur bu hissədə idi ki, belə deyək, bu hissənin kantı, görürsünüzsə, kant buca zavaskoy kant, yəni yerindədir. Tam axıra qədər gəlir, buradan sizə göstərəcəm. Şaqren də ki, normal şaqrenləndi. Bilmirəm, buradan hiss edirsiniz yoxsa yox. Bu hissədə qüsur var idi. Mən buna yəni düzəltmişəm və kraskalanıb perxod atılacaqdı bu tərəfə. Əlbəttə ki, mən buna zbor lotkaya çevirdim. Detallar hamısı ideal bir vəziyyətdədir. Detallarda heç bir qüsur, qırış, valma, batıq, zat heç nə yoxdur. Tam əla bir vəziyyətdədir. Bunları sizə bir-bir göstərmək istəyirəm ki, çünki maşın uca tozlanıb. Rəng də çox gözəl bir rəngi var. Həqiqətən çox xoşuma gəldi rəng. Kapotda da qüsur yox idi. Dalqabaq bamperlər və belə deyək, bəzi-bəzi qüsurlar var idi ki, burada batıq ki var idi. Bu batıq yəni düzəldi və bu hissələrdə batıq var idi. Yadımdan çıxıb uca bir də bu hissədə var idi. Bunlar hamısı düzəldi. Əlbəttə ki, mən bunların hamısını özüm sökmüşdüm. Çünki maşında yüngül batıqlar ən çox daş izləri idi. Çünki daş izləri maşının görünüşünə daha çox təsir göstərir ki, bu da belə deyək, qırağdan baxanda çox biədəb görünür maşın. Güzgülərə qədər kraskalamışdım, ruçkalar kraskalanıb. Mən sizə indi bir şey göstərəcəm ki, mən əvvəl yəni, sizə videonu kraskalayan vaxtı da göstərmişdim ki, bu hissəni mən adətən hamısını kraskalayıram. Çünki bu hissə dodağına qədər kraskalanır və bu hissələr də dəyərli izləyicilərim, buraları mən girməmişəm. Sadəcə olaraq yalnız və yalnız qırağdan kraskalamışam ki, bu hissəyə tam olaraq girməyim. Bu hissələr əlbəttə ki, polirofika olunub. Bazarda o qədər aparat hara giribsə, onların hamısını polirofika eləmişəm. Əks tərəfi də indi mən sizə göstərəcəm. Çünki əks tərəfdə də eyni proses idi. Burada yiyəsini narahat edən bir şeylər ki var idi. Burada uca heç bir problem yoxdur. Bu qüsurlar aradan qalxıb, heç nə yoxdur burada. Hər iki tərəf, belə deyək, polirofika olunub.
tam şəkildə. Belə dəyərli izləyicilərim, təşəkkür edirəm məni izlədiyinizə görə. Like və abunə olmağı unutmayın. Düzdür, gec-gec video paylaşıram. Çünki həm vaxtım olmur, həm də ki, belə deyək, çox ora-bura qaçıram. Maşınlar çoxdur deyə ona görə. Amma çox-çox xahiş edirəm, ilin axırına qədər məndən maşın kraskalamağa görə heç kim zəng eləməsin. Və öncədən dediyim ki, yəni bu ilə qətiyyən yerim yoxdur. Bir də çox-çox xahiş edirəm, YouTube səhifəsində məndən qiymət soruşmayın. Onsa da mən qiymət deməyəcəm. Nömrə də videonun altında mənim mobil nömrəm yazılır. Orada nömrəni götürə bilərsiniz. Çox-çox təşəkkür edirəm. Var olun, mədə izləyirdinizə görə. Like və abunə olmağı qətiyyən unutmayın, dəyərli izləyicilərim.